Salam, əziz müəllimlər, müəllimlərin işə qəbuluna və sertifikasiyasına hazırlaşanlar, özünü daima inkişaf etdirmək, təkmilləşdirmək istəyənlər. Mən Günel Əliyeva. Bu dəfə də sizə pedaqoji psixoloji nəzəriyyələrdən birinin izahını təqdim edəcəm. Yenə də həmişə olduğu kimi öz sözlərimlə, öz düşüncələrimi də oraya əlavə edərək, həyatla əlaqələndirərək, yəni bir müzakirə edirmiş kimi izah edəcəm sizə. Deməli, mövzumuz bu dəfə nədir? Mənim çox sevdiyim bir mövzudur. Düşünürəm ki, siz də bu mövzunu sevirsiniz. Maraqlı mövzudur. Emosional zəka nəzəriyyəsi, Daniel Goleman'ın emosional zəkası. Daha doğrusu, emosional zəka ilə bağlı nəzəriyyəsi. Deməli, Daniel Goleman belə hesab edir ki, emosional zəka nədir? His və emosiyaların ağıllı şəkildə idarə olunmasıdır. Nədir emosional zəka? His və emosiyaların ağıllı şəkildə idarə olunmasıdır. Bir başqa izah olaraq bunu belə qeyd edirik ki, emosional zəka deməli, ağıl və qəlbin sinxronizasiyasıdır. Uyumu, yəni ağıl və qəlbin sinxronizasiyası, ağıl və qəlbin uyumu asan. Dillər desək, sadə dillər desək. Deməli, bu nə deməkdir? Baxın, biri var ki, emosiyalı insan. Məsələn, mən emosiyalı insanım. Tutaq ki də, yəni, emosiyonal insanamsa. Emosiyonal insanamsa, kimsə nəsə deyirsə, mən əgər əsəbləşirəmsə, tez bunu bir üzə verirəm, tez hirsimi göstərirəm, yaxud sevinirəmsə, sevincimi tez göstərirəm. Yəni, özümdən də çıxa bilərəm, həm yaxşı mənada ola bilər emosiyalarını göstərmək, həm də mənfi mənalar da ola bilər. Yəni, əlbəttə ki, emosiyalar insanı insan edən məqamlardır, məsələlər, nüanslardır, amma ki, yəni yerində bəzən olur ki, emosionallıq heç də yaxşı olmur. Ona görə də yəni bizim aldanmamıza səbəb ola bilər həyatda, yəni aldadılmağımıza səbəb ola bilər həyatda, uğursuzluğumuza səbəb ola bilər. O baxımdan da biz emosiyalı yox, emosional zəkalı olmalıyıq. Hə, indi gəlin görək bu emosional zəka nədir? Əslində giriş olaraq dedim, ağıl və qəlbin sinxronizasiyası. Elə bil ki, bu emosionalın yanına, emosional sözünün yanına bir zəka sözünü gətiririk. Məsələn, mən emosional insanam, qəlbimin səsi ilə davranıram. Siz də öz düşüncələrinizi bölüşün, bəs siz necə, siz beləsiniz? Yəni, mən emosional deyiləm, alacaq, emosional zəkalıyam. Sadəcə olaraq, nümunə üçün deyirəm ki, məsələn də, tutaq ki, emosional insana kimsə, məsələn, məndən hansısa bir məqamda deyək ki, bir nəsə xahiş edir, artıq bu xahiş etmə, istifadə etmə dərəcəsinə gəlir, çıxır. Amma mən emosional olduğuma görə emosional zəkalı deyiləm. Yəni, zəkam yoxdur hələ ki, elə bil ki, emosiyalarımla birləşmir. Ona görə də yalnız qəlbimlə davranıram və səhv edirəm artıq. Artıq aldanıram. Amma emosional zəkalı olaramsa, mən ağlımla qəlbimi birləşdirəcəm, həm insan kimi, həm də bir şəxsiyyət kimi, yetkin düşüncələri olan müdrik bir insan kimi davranacağım. Deməli, emosional zəkalı insan ağıllı insandır. Emosional zəkalı insan hisslərini, düşüncələrini, fikirlərini düzgün, konstruktiv şəkildə idarə edə bilən insandır. Yəni, əgər sənin zəkaların, emosiyalarınla birləşirsə, o deməkdir ki, sən həyatda uğur qazanacaqsan. Amma bir şey deyim ki, yəni mən öz təcrübəmdən, gördüyüm, tanıdığım, bildiyim insanlardan da çıxış edərək deyə bilərəm ki, həmçinin özümdən də çıxış edərək deyə bilərəm ki, emosional zəkalı insanların əksəriyyəti elə əvvəllər emosional olan insanlardır, yalnız qəlbinin səsi ilə davranan insanlardır ki, sonradan zaman keçdikcə onlar görürlər ki, əslində qəlbimlə davrananda mən həyatda uğursuzluğa düçar olacam, yanlış addım atacam, səhv yolda olacam. Amma emosional zəkalı olanda sən özünə hörmət, daha çox hörmət edirsən, sən özünə güvənirsən, sən özünü daha çox sevirsən, buna görə də başqaları da səni sevir, başqaları da sənə hörmət edir. Sənin fikirlərin onlar üçün yəni düzgündür, inandırıcıdır, sən manipulyasiya edə bilirsən insanları. Hə, deməli, emosional zəka çox gözəl bir sözdür, çox gözəl bir söz birləşməsidir. Daha doğrusu, mən yəni, bu sözün özünü belə sevirəm, çünki emosional zəkalı insanlar, qeyd etdiyim kimi, özlərinə inanan, özlərinə hörmət edən, birinci növbədə insan özü özünə hörmət etməlidir ki, başqaları da ona hörmət etsin. Yəni, öz düşüncələrini idarə edə bilən insanlardır. İndi keçək emosional zəkanın 5 əsas komponentinə, maddələri də deyə bilərik. Ona,
Və onu deyim ki, deməli bu komponentlər, bu maddələr testlərdə düşür. Siz onları necə fərqləndirməlisiniz? Təbii ki, bunları da qeyd eləyəcəm. Deməli, bir daha qeyd edirəm, rəylər bölməsini siz də fikirlərinizi yazmağı unutmayın. Və siz necə emosional zəkalısınız, yoxsa qəlbinizin səsi ilə hərəkət edən insansınız? Ümumiyyətlə, əvvəllər necə idiniz? Bunları qeyd edin, bəs indi necəsiz? Emosional və emosional zəkalı olmağınız, bunlar sizə nələri qazandırıb, nələri əlinizdən alıb, əgər emosional olmuşsa, yox, emosional zəkalısınızsa, nələri əldə etmişsiniz, uğurları əldə etmişsiniz. Hə, indi deməli, emosional zəkanın komponentlərini dedim, yəni testlərdə də düşən məqamlardandır təbii ki. Birinci başlayıq özünü dərk etmədən. Özünü dərk etmə. Baxın, özünü dərk etmə nədir? İnsanın özünü dərk etməsi, dərk sözü, dərin bir anlayışdır. Hər insan özünü dərk edə bilərmi? Yox. Özünü dərk etmənin içərisində insanın dərin düşüncələri var, insanın dərin həyata baxışı var, hadisələrə dərin yanaşması var. Yəni, özünü dərk etmə, baxın, özünü dərk edən insan həyatı da dərk edir, insanlarla münasibəti də dərk edir, davranışlarını da dərk edir. Yəni, özünə tənqidi yanaşma da var bunun içərisində. Sən doğrularını, yanlışlarını görürsən, müsbət və mənfi tərəflərini görürsən. Yəni, özünü dərk edirsən. Özünü dərk edən insan bilir ki, məsələn, məndən tutaq ki, bu sənət sahibi, məsələn, məndən həkim olmaz, əgər olmazsa da, məsələn, məndən aktyor olmaz, məndən, misal üçün, deyək ki, rəssam ola bilər. Yəni, özünü dərk edən insan başa düşür ki, onda nə yaxşı alınır, nə yaxşı alınmır, səhvlərini görür, yəni dərk edir hər bir şeyi, çünki həyatı da dərk edir. Hə, deməli, özünü dərk etmədə biz bu məqamları axtaracaq testlərdə. Özünü idarə etməyə gəlirik. İnsan özünü əvvəl dərk etməlidir ki, sonra da idarə etsin, düzdürmü? Tutaq ki, mən özümü dərk edirəm, birinci növbədə özümü dərk edirəm ki, məsələn, mən... Deyək ki, bir yaxşı müəlliməmmi, yoxsa yox, mən məsələn müəllim kimi dərk edirəm, bir müəllim kimi, insan kimi, yəni özümü dərk edirəm ki, mənim hansı müsbət və mənfi tərəflərim var, keyfiyyətlərim var və s. Sonra da bu özümü idarə edirəm. Artıq, məsələn, açıq dərsimdə, yaxud valideynlərlə münasibətdə, şagirdlərlə münasibətdə bunu artıq göstərirəm. Yəni, özünü idarə etmədə sən artıq dərk etdiyin özünü göstərirsən, belə deyək, idarə edirsən. Sonra burada var, deməli, digər məsələlər, digər məqamlar. Yəni, burada var, məsələn, sosial cəhətdən məlumatlılıq, yəni empatiya məsələsi var. Bu maddələrimizdən biri də empatiya ilə bağlıdır. Yəni, sən özün, elə bil ki, özünü başqalarının yerinə qoyursan. Empatiya odur. Özünü başqalarının yerinə qoymaq nədir? Bəzən elə insanlar var ki, yəqin sizin də həyatınızda var, sizin də tanıdıqlarınızın içərisində var. Elə insanlar var ki, onlar başqalarına qarşı empatiya göstərmirlər. Yəni, məsələn, mən nəyisə bəyənmirəm, xoşlamıram, amma başqası nəyisə bəyən, həmin şeyi bəyənməyəndə, xoşlamayanda başlayıram onu qınamağa, onu pisləməyə, onunla pis davranmağa. Yəni, ona görə də bu düzgün hal deyil. Amma mən başa düşməliyəm ki, necə ki, mənim prinsiplərim var, mən onu xoşlamıram. Deməli, o insanın da bəyənib-bəyənmədiyi nələrsə var. Mən onun da düşüncələrinə hörmət etməliyəm. Deməli, yəni, bu dərin məsələlərdir. Sadəcə mən bir videoya istəyirəm ki, sığdırım, çox da yorucu olmasın. Deməli, baxın, yəni, özünü başqalarının yerinə qoymaqla bağlıdır empatiya. Sonra, yəni, onun nə duyduğunu, nə hiss etdiyini anlamaqla bağlı. Digər maddələrimiz var ki, bunlardan biri də, deməli, nədir? Münasibətlərin idarə edilməsidir. Münasibətlərin idarə edilməsi deyəndə, yəni, sənin cəmiyyətdə insanlar arasında